Salam. Bugün ismin, daha doğrusu əvəzin, indefinit definin negatif pronouns olan bölməsinə baxırıq güvənlən. Demək, bizə nə verilibdir? Yəni, birinci baxaq, qeyri-müəyyən, təyini və inkar əvəzliklərinə söhbət edəcək, bunu bilirik. Sonra baxırıq testlərimizə. Birinci sualda of gəlibdir. Every-dən sonra of işlənmirdir. Yəni, bir səhvdir, A, D səhvdir, Y də səhvdir. Sonra keçirəm. Are cəm xəbər veribdir. Zəmdə cəm, cəmdə olan obyekt aldı. Cəmlə, yəni cəm ismi əvəz edən ya da cəmdə olan obyekt alıb plus cəm xəbərinə işlənən bir şey lazımdır. İç of bilirdi ki, tək xəbərinə işlənir. Yəni 3 səhvdə avtomatik olaraq. Cavabım qaldı B variantı. B variantına nə deyir bizə? Sam'dan sonra, sum of'dan sonra cəm isim cəm xəbər işlənə bilirdi. Boss of'dan sonra cəm isim cəm xəbər işlənə bilirdi. Bir də all of'dan sonra cəm isim cəm xəbər işlənə bilirdi. Cəm isim dediyim, yəni cəmdə olan obyekt al işlənə bilirdi. Sonra ikiyə baxırıq. Nə veribdi? Is there lemon cake? Yaxşı, lemon cake isimdir, limonlu tort. Nothing, something, anything. Bunlar törəmədir. Törəmədən sonra isim işlənməz. Cümləm sual cümləsidir. Sual cümləsində sam işlənməz. Cavabım oldu A variantı. Sonra keçdik içində. She didn't veribdir. Biz bilirik ki, inkardadır cümlə. Bir cümlədə iki inkar olmaz deyə no və onun törəmələrini çıxmalıyım onda mən. A, B, Y səhvdir. Sam inkar cümləsində işlənməz. C-ni də çıxıram. Cavabım oldu D variantı. She didn't know anybody at the party. O partidə heç kimi tanımırdı. Dördüncü sualımıza baxsaq. Nə veribdi bizə? Of veribdi. Və cümləm inkar cümləsində haven't vardı. Yəni bir cümlədə iki inkar olmaz deyə nice and non çıxılır. Some inkar cümləsində işlənmir. B-ni çıxırıq. Anything törəmədi. Törəmədən sonra of gəlməz. Cavab qaldı Y variantı. I haven't seen any of his movies. Onun filmlərinin heç birini görməmişim. Beşdə. Money, pul sözü cəhəb sual cümləsidir bu arada. Sual cümləsində sam işlənməz, törəməsi işlənməz. B, D də səhvdir. Çünki törəmədən sonra isim işlənməz. Money, pul sözü isimdir. Cavab olur A variantı. N-dən sonra isim işlənə bilirdi. Have you got any money? Heç pulun var mı? Altıncı sualda. Without'un belə bir qaydası var. Yadda saxlayırsınız. Without'dan əvvəl no və onun törəmələri işlənir. Without'dan sonra isə any və onun törəmələri işlənir. Yəni mən avtomatik olaraq A-nı, D-ni, C-ni çıxacam. Shoes, ayaqqabılar sözü deməli cəmdədir, yəni isimdir. Anything deyəmərəm, çünki törəmələrdən sonra isim işlənməz. Cavab olacaq B variantı. N-dən sonra isim işlənə bilirdi. 7-yə baxıram, yenə off veribdi bizə. Off-dan işlənən bir şey lazımdır. Every-dən sonra off gəlməz deyə B variantını çıxacam. Sonra baxıram, qaldım digərlərinin arasında. Answers, cavablar ismi cəmdədir. Is-də tək xəbər, cəm isim tək xəbərinə işlənən bir şey lazımdır. All of-dan sonra cəm isim cəm xəbər, sum of-dan sonra cəm isim cəm xəbər, boss of-dan sonra cəm isim cəm xəbər gəlir deyə səhvdir. Amma each of-dan sonra cəm isim tək xəbər işlənirdi. Cavab oldu A variantı. Sonra keçirik növbəti hissəmizə. There is nə deyə bilərəm indi? Sam'dan sonra, n-dən sonra, bir də no-dan sonra isim gəlməlidir. Amma waiting ing-li feildir, götürəmirəm. Sonra baxıram, cümlə təsdiq cümləsidir. Onda any və onun törəməsinin orada neynəsin, yəni nə iş olsun? D variantı düzdür. There is somebody waiting for you in the waiting room. Gözləmə otağında səni gözləyən bir kimsə var. 9-a baxırıq. Isn't inkardır. Cümləm inkar cümləsidir. İnkar cümləsində ikinci bir inkar olmaz deyə keçmişik. Yəni no və onun törəmələrinin biz çıxmalıyıq. Sam və onun törəmələrini də işlədənməliyik. Çünki inkar cümləsində işləmir onlar. Qaldım digərlərinin arasında. N-dən sonra isim işlənməlidir. Amma N-dən sonra burada who əvəzlik gəlib olmaz. Cavab olur A variantı. Anybody törəmədir. Tək başına işlər. There isn't anybody who can help me. Heç, mənə kömək edə biləcək heç kim yoxdur. Sonra 10-cu suala baxıram. 10-cu sual təsdiq cümləsidir. Sugar gənc sözü, salimiyyən isimdir. Something törəmədi, törəmədən sonra isim işlənməz. Qaldım digərlərinin arasında. Sonra baxıram növbəti hissəyə. There is sugar at home. Nə deyəcəm indi? Nə deyə bilərəm daha doğrusu? Ondan sonra isim işlənməz. Sugar gənc sözü isimdir. Yəni D-ni mən çıxıram. Sonra cümləm təsdiq cümləsidir. İkinci cümləm. Onda mən any-də işlədənmərəm təsdiq cümləsində. Cavabım olacaq C variantı. Deyəcəm Tom buy some sugar. Tom biraz şəkər tozu al, qənd al. There is no sugar at home. Evdə heç şəkər tozu yoxdur. Sonra keçirik 11-ci sualımıza.
Sual təsdiq cümləsidir. Sual cümləsidir. Daha doğrusu cümlənin sonunda sual vardı çünki. Sual cümləsində some voluntary-lər işlənmirdi. A-nı, C-ni çıxacam onda mən. Sonra baxıram. Every isimsiz işlənməz, amma burada isim gəlməyibdi. Have gəlib. Have isim deyil. Any-dən də sonra isim gəlməlidir. Gəlməyib. Amma anybody isimsiz işlənirdi deyə. B düzdür. Does anybody have change for $10 bill? Dəyişib mi? Deyir bu 10 dolları. 10 dolları çəkir, yəni kimsə dəyişib mi? Sonra keçdik 12-də. Cümləm təsdiq cümləsidir. Təsdiq cümləsində işlənən bir şey lazımdır. Onda mənə any voluntary-ləri təsdiqdə işlənmirdi. C-ni çıxacam. Qaldım digərlərinin arasında. Nə edə bilərəm? Biraz fikirləşim. Məsələn, deyirəm ki, something də təsdiqdir, everything də, all da. Bunlar hamısı müsbət mənalı şeylərdir və demək olar ki, eyni mənalıdır. Hər şey, bir şey mənasını ifadə edir. Amma nothing tamamilə fərqlidir. Heç nə deməkdir. Bunlardan çox fərqlidir. Cavab A variantı olacaq. Məntiqlə fikirləşim. İndi tərcüməyə baxacağam. There is nothing in the drawer. Deyir ki, çəkməcədə heç nə yoxdur. I took everything out. Hər şeyi çıxarmışam. Yəni, yoxdur heç nə. Həqiqətən də A-ymış cavab. Onun üstə. Food ərzaq sözü sayılmayan isimdir. Non-dan sonra isim işlənməz. A səhvdir. Something törəmədi, nothing törəmədi. Törəmələrdən sonra isim işlənmirdi. C ilə B-ni də çıxdım. Cümləm təsdiq cümləsidir. Any orada nə eləyə bilər? Cavab oldu Y variantı. No-dan sonra isim işlənə bilirdi. There is no food left in the fridge. Soyduzdə heç deməli yemək ərzaq yoxdur. 14-də. 14-də nə eləyə bilərəm? Baxaq görək. Deməli, I knocked on the door, but. But varsa bir tərəf təsdiq, bir tərəf inkarda olurdu deyə bir qayda keçmişik. Onda mən əvvəlki tərəfim təsdiqdirsə, ikinci tərəfi inkarda verməliyim. A, C, Y-də inkarlıq yoxdur. B ilə D-nin arasında qaldım. Cavab vermək insana aid olan bir şeydir. Əşya cavab verənməz. Cavab olacaq D variantı ona görə də. I knocked on the door, but nobody answered. Deyir ki, mən qapını çaldım, amma heç kim cavab vermədi. Sonra keçirik növbəti, yəni 15-ci sualımıza. Yenə of veribdi. Every-dən sonra of işlənməz, bunu çıxıram. Company is, cəmdədir, cəm isim gələcək. Support, sonuna S şəkildisi artırmış fiil, tək xəbər sayılır. Cəm isim tək xəbərlə işlənən bir şey lazımdır. All of-dan sonra cəm isim cəm xəbər gəlir. Boss of-dan sonra cəm isim cəm xəbər. Some of-dan sonra cəm isim cəm xəbər gəlir. Götürmürəm, cavab olur ki. Yəni, Y variantı. Nə deyir? Each of the companies supports a local charity. Burada neyini? Deyir ki, yerli xeyriyyə işlərini bütün kampaniya, bütün şirkətlər dəstəkləyir. Sonra keçirik, yəni hər şirkət dəstəkləyir daha doğrusu. 16-ya baxıram. 16-da nə eləyə bilərəm? Boss-dan sonra cəm isim gələr, amma homework sözünə baxsaz, təkdədir, sayılmır özdə. A variantını çıxacam. İç of yoxdursa, ümumiyyətlə, içdən sonra sifət əvəzini işlədənməliyik. Gərək of olsun. Most da eyni qayda ilə gərək of olsun. Nice-də də eyni qayda ilə gərək of olsun. Amma all-dan sonra sifət əvəzini işlənə bilir. Of-a ehtiyac yoxdur. Have you done all your homework? Bütün ev tapşırıqlarını etmişsənmi? 17-də nə edə bilərəm? Baxaq görək. Most-un of-u çatışmır. Most of-dan sonra işarə əvəzliyi gələ bilər. Belə tək başına gələnmir. İçin də of-u çatışmır. İç of-dan sonra işarə əvəzliyi gələr. Boss of-dan sonra, bu qalsın, yox, boss qalsın. Some of-dan sonra işarə əvəzliyi gələr, tək başına gəlməz. Boss-dan sonra gələ bilir. Sadəcə problem oradadır ki, boss-dan sonra cəm isim gəlir. Yəni, this yox, this olmalıdır və mail sözü sayılmayan isimdir. Gərək cəm isim olardı. B ona görə səhvdir. C düzdür. All these mail must be answered. Bütün bu maillər maillərə cavab verilməlidir. Cavablandırılmalıdır ya da belə deyə bilərsiniz. 18-də yenə off veribdi. Evrini çıxıram. Evridən sonra off işlənmirdi. Has tək xəbərdir. Brothers cəm isimdir. İndi cəm isim tək xəbərlə işlənən bir şey lazımdır. All, boss, some. Bunlar cəm isim cəm xəbərlə işlənir. Yəni, götürmürəm heç birini. Some da buradan çıxaq. Cavab oldu. D variantı. Each of-dan sonra cəm isim tək xəbər işlənirdi. 19-da children cəm isim işlənirdi. Nice-dən sonra cəm isim işlənə bilmirdi. Nice of-dan sonra cəm isim gələrdi. Every-dən sonra cəm isim işlənmirdi. C-ni də çıxıram. Eyes-dən sonra cəm isim işlənmirdi. Each-dən sonra cəm isim işlənmirdi. Amma oldan sonra cəm isim işlənə bilirdi. Cavab oldu Y variantı. Sonra keçdik 20-də. Yenə but vardı. Bir tərəf təsdiq, bir tərəf inkarda olmalıdır. Birinci tərəfini təsdiqlədi, ikinci tərəfi inkarda verirəm. Yəni C variantı inkarda deyil götürənmərəm.
B variantı da inkarda deyil, D variantı da inkarda deyil. Bayaq dediyim qayda ilə ansa cavab vermək canlıya aid olan bir şey olduğuna görə nothing deyə bilmərəm, amma nobody deyə bilərəm. I found last night. Mən keçən gecə zəng etdim, but nobody answered. Amma heç kim cavab vermədi. Sonra 21-ci sualımıza baxaq. Ne deyebilirim? Hand, el sözü silent təksimdir. Oldan sonra silent təksim işlenmez. Silent cəmisim işlenir. Samdan sonra silent cəmisim işlenir. Bostan sonra silent cəmisim işlenir. Nondan sonra ümumiyyətlə isim işlenmir. Ama içdən sonra silent tək isim işlenir. Cevap B olmuş olur. Buradan da yazaq B'ni. Sonra 22-də has lost his money. Yenə some-dan sonra sifət əvəzliyi işlənə bilmir. Some of-dan sonra sifət əvəzliyi işlənir. None of-dan sonra sifət əvəzliyi işlənir. Any of-dan sonra sifət əvəzliyi işlənir. Most of-dan sonra sifət əvəzliyi işlənir. Amma of-u yoxdur. Amma all of-suz da işlənə bilir. All he has lost all his money şəklində olacaq. Sonra keçirik 23-cü sualımıza. Member. Üzv ismi gəlibdir. Baxsaq təkdədir. Deməli, oldan sonra cəmisim gəldi. Bostdan sonra cəmisim. Samdan sonra cəmisim. Nondan sonra ümumiyyətlə isim gəlmir. Cavab oldu. D variantı. İçdən sonra silent təkdim işlənə bilirdi. Sonra 24-də baxırıq. 24-də side tərəf sözü gəlib. Silent təkdimdir. İndi nə edə bilərəm? Ona baxmalıyım. Oldan sonra cəmisim gəldi. Endən sonra cəmisim gəldi. Mostdan sonra cəm, bostdan sonra cəm. Amma işdən sonra təkcizim işlənirdi. Sailən təkcizab ye. 25-də vegetables, tərəvəzlər sözü cəmdədir. Nayzədən sonra təkcizim gəldi. Every, each, təklə işlənirdi. Ayzə təklə işlənirdi. Amma oldan sonra cəmizim işlənirdi. Cavab oldu D. Sonra 26-da has veribdi. Tək xəbər, bost cəm xəbərlə işlənir. Every isimsiz işlənmir. Yəni every-dən sonra isim cəməlidir. Sonra most isimsiz işlənmir. Deməli necə işlənə bilər? Baxaq görək. There are four bedrooms. Burada bedrooms yataqlar söz cəmdədir. All gərək has yox, have olardı. Çünki cəmi əvəz eləyibdir. Amma each cəmi də əvəz eləsə tək xəbərlə işlənir. Each has own shower. Hər birinin özünün WC-si və duş yeri vardı. Belə deyim. 27-də. 27-də nə veribdir? Parents, valideynlər sözü cavabdır. Və Helen's, yəli halda olan isim. Nayzədən sonra yox, Nayzə of-dan sonra yəli hal gələ bilirdi. Ayzə of-dan sonra gələ bilirdi. İç of-dan sonra gələ bilirdi. Evridən sonra heç cür gələmirdi. Amma boss-dan sonra of olmasa da düzdür. Boss Helen's parents are doctors. Helen'in hər iki valideyni həkimdir. 28-də student, tələbə, şagird sözü silent təkdimdir. Boss tək isimlə işlənmir, cəmlə işlənir, some cəmlə işlənir, most cəmlə işlənir, all cəmlə işlənir, amma each silent tək isimlə işlənir cavabdır. 29-da student, tələbə, şagird yenə silent tək isimdir, some cəmlə işlənir, most cəmlə işlənir, non isimlə işlənmir, all cəmlə işlənir, amma every silent tək isimlə işlənir cavab oldu Y variantı. Sonra 30-cu sualımıza baxaq. 30-cu sualda student, şagird, tələbə sözü yenə təkdədir. Oldan sonra cəm gəlir, nondan sonra isim gəlmir, samdan sonra cəm isim işlənir, mostdan sonra cəm isim işlənir. Amma evridən sonra silent təkcizim gəlir, cavab B variantı. Hissə-hissə izahın olması daha yaxşıdır. 30-cu sualda artıq dayandırıram. Videonu bəyəndirsə like etmək, kanalıma abunə olmaq və şərhlər bölməsində video haqqında fikirlərinizi bildirməyi unutmayın. Sağ olun.